biz davam edirik əziz tamaşaçılarımız və bir çox insanların müasir dövrdə stresin həyatımızdakı rolunu nəzərə alsaq, psixoloji problemləri var və bu məqamda psixoloji problemlər mövzusunda bizim biliklərimizi artırması üçün biz qonağımızı Medilent Hospitaldan dəvət etdik. Belə ki, qonağımız Medilent Hospitalın psixoloqu Sona Baxşəriyevadır. Sona xanım, buyurun. Xoş gəlmişsiniz. Necəsiniz? Medilentin həkimləri bizim studiyanı çox bəyənir. Siz necə? Çox gözəl aurası var. Bir psixoloqdan bunu eşitmək? Bir psixoloq kimi, bəli, ilk öncə rənglərə fikir verdim. Çox rəngərəng bir studiyamız var. Təbii ki, burada da sizin rolunuz çox böyükdür, pozitiv aurası olmalıdır. Təşəkkür edirəm. Eşitdiniz də Fərd mənim. Və biz davam edirik. Əziz tamaşaçılar, siz bizə zəng edə bilərsiniz. 012-404-31-15 nömrəsində. Biz bugün yeniyetməlik dövründən danışacaq. Yeniyetmələrdə rast gəlinən psixoloji problemlərdən və bu problemlərin həllindən danışacaq. Həmçinin SMS-lərinizi də Həkim İşi Instagram səhifəsinə yazıb göndərə bilərsiniz. Bu həm suallar olar, həm də təşəkkürlər olar. Yer gəlmişkən, Kamali xanımın sizə salamı və təşəkkürü var. Övlaqlarını çox gözəl müalicə etmişsiniz və gözəl nəticə əldə ediblər. Və yeniyetməlikdən danışmışkən, ümumiyyətlə, bu yeniyetməlik nədir? Neçə yaşında başlayır? Yeniyetməlik psixoloji problemləri mövzusunda valideynlər hansı yaşdan daha diqqətli olmalıdır, daha çox diqqət yetirməlidir? Bu haqda danışaq. Ümumiyyətlə, düşünürəm ki, yeniyetməlik mövzusu çox indiki zamanda bir çox ailələri maraqlandıran bir mövzudur. Çünki öz praktikamda, yəni bunun şahidi olmuşam ki, çox aktual bir mövzudur deyə düşünürəm və ona görə də valideynlər daha diqqətli olsunlar. Yeniyetməlik ümumiyyətlə çox bir həssas dönəmdir. Bu yeniyetməlik dövrü övladların valideynə ən çox ehtiyac duyduğu bir zamandır. Və valideynlər daha çox həssas yanaşmalıdırlar övladlarına və neçə yaşdan dediniz başlayır yeniyetməlik dövrü? Yəni, hansı yaşdan diqqətli olsunlar? Ümumi şəkildə desək, 10-20 yaş arası, yəni kimdəsə daha psixoloji simptomlar artıq 11-12 yaşlarında başlayır və kimdəsə daha uzun çəkə bilər yeniyetməlik dövrü, kimdəsə daha qısa çəkə bilər. Artıq bu uşaqdan uşağa fərq edir. Bu dönəmdə nə kimi dəyişikliklər baş verir? Çünki valideynlər bir çox zaman artıq uşaq 10 yaşına gəldikdən sonra deyir, əşə, artıq uşaq böyüyüb, artıq öz-özünə idarə elə bilir və sanki bizə ehtiyacı yoxmuş kimi davranırıq. Biraz ikinci plana demin, o diqqət mərkəzindən biraz kənarda qalar. Mən bu mövzuda razıyam sizlə. Amma hansı, nə baş verir? Yəni, bu yeniyetməlik dövründə hansı dəyişikliklər baş verir? Əslində, bu belə deyil. Yeniyetməlik dövrü elə bir dövrdür ki, buna sırf daha çox diqqət olunmalı bir yaşdır. Çünki, belə deyərdim, insanın formalaşması prosesində yeniyetməlik dövrü çox böyük rol oynayır, mühüm rol oynayır. Hansı, nə kimi dəyişikliklər baş verir? Yəni, valideynlər necə bilə bilərlər ki, yeniyetməlik dövrü başlayıb? Yəni, daha çox həssas olurlar, hər bir şeyə, necə deyim, sərt reaksiya verirlər, sıx-sıx əhval ruhiyyələri dəyişə bilər, daha sonra özlərinə güvən azalır, yəni valideynlərlə konfliktdə daha çox... Təbii ki, valideynlər də daha çox üstünə getsələr, yəni övladlarında bunun agressiya səbəbinə ancaq yarana bilər, agressiya səbəbi ola bilər. Yəni, bu dövrdə demək olarmı ki, o uşaqlarda artıq mən formalaşmağa başlayır və... Təbii ki, sırf artıq özlərini, necə deyim, göstərməyə çalışırlar ki, yeniyetməlik dövrü, onu da deyim ki, bu artıq yeniyetmələr özlərini nə yaşca balaca uşaqlar sırasında görürlər, nə də ki, böyüklər arasında özlərini tapa bilmirlər əslində. Və ona görə də bu çox mühüm bir dövrdür. Və onu da deyərdim, çox özür istəyirəm, sözünüzü kəsirəm, məlumat çoxdur. Ona görə bir yeniyetməlik dövrdə negativ fazalar var, hansılar ki, çox diqqət yetirmək lazımdır. Qızlarda daha çox 11-13 yaş arası bu negativ faza olur, oğlanlarda isə 14-16 yaş. Yəni, bunlar da artıq bu negativ dövr bitəndən sonra bir növ stabilləşmə kimi gedir də. Yəni, valideynlər daha çox qızlarda 13 yaş arası, olanlarda 14-16 yaş arası negatif faza. Yəni, bu agresiyanın daha çox müşahidə olunduğu faza olduğu üçün bu dönəmlərdə daha diqqətli olmalıdır. Əziz tamaşaçılar, zənglərinizi gözləyirik 012-404-31-15 nömrəsinə və ya SMS-lərinizi Həkim İşi Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Qonağımız psixoloq Sona Baxşəliyevadır. Medilent Hospitalın psixoloqudur və sizin suallarınızı cavablandırmağa hazırdır. Və... Yəni, siz az öncə qeyd etdiniz ki, bu dediyiniz bu simptomlar varsa, simptomlar demək, amma davranış dəyişikliklər varsa, artıq valideyn bilməlidir ki, mənim övladımda yeniyetməlik dövrü başlayır.
Ve burada siz az önce getirdiniz ki uşaqların özgüveni, yani yeni yetmelerin özgüveni azalır. Bu natamamlık kompleksi necə yaranır? Natamamlık kompleksi deyəndə, aslında rus dilinde bu kompleks nepolnatsionnosti deyə çox adam çünkü natamamlık deyəndə başa düşmür. Natamamlık kompleksi özünə güvenin tam sıfırda olmağı deməkdir. Yani yeni yetmə uşaqların öz yaşadıları arasında özünü görməməsidir. Yani onların belə deyim də, əldə etdiyi uğurlar falan onları artıq bir növ onların sırasında görə bilməməsidir. Və ona görə də özgüvən azalır, özgüvən özlərini tamamilə demək olar ki, güvənmirlər. Və necə yaranır bu? Məsələn, oğlanlarda təbii ki, buna xarici görünüş də çox mühüm rol oynayır, natamamlıq kompleksinin yaranmasında. Məsələn, oğlan uşaqlarında səsinin kobudlaşması, qızlarda çəkinin artması və çox zaman elə olur ki, 1-2 yaş kilo almaq qızlarda onların gözlərinə 10 kilo kimi gəlir. Ona görə deyirəm, yəni yeni yetməlik dövründə sırf bunlar hər bir şey qloballaşdırılır. Yəni problemləri daha çox qabardırlar, şirdirlər hər şeyi. Bəli. Və vay o günə ki sinifdə hələ ki ən birinci bu yeni yetməlik dövrünə keçən uşaq sizin övladınızsınız, o zaman xüsusilə diqqətli olmalı. Çünki o fərqliliyini yəqin ki öz sinif yoldaşlarından hiss eləyir. Burada o zaman müəllimlər də daha diqqətli olmalıdırlar. Təbii ki, dərslərdə, çünki zəifləmə də olur yeniyetmə yaşına çatmış uşaqlarda. Ona görə həm valideynlər, həm məktəb müəllimləri daha çox diqqətli olmalıdırlar. Çünki dərs zəifləmənin də aradan qaldırılması necə ola bilər? Məsələn, valideynlər övladlarıyla danışaraq, yəni bu söhbətləşərək bu problemi aradan qaldıra bilərlər. Ya da ki, məktəbdə bir müşahidəçi kimi deyim, məktəb müəllimlərinlə danışıb, yəni niyə dərs zəifləməsi olduğunu səbəblərini araşdıra bilərlər. Bir də natamamlıq kompleksi ilə bağlı bir şey deyim, praktikamda nəyi müşahidə etmişəm. Bu yaxınlarda bir ailə müraciət etmişdi. Orada deməli həm qız övladı, həm oğlan. Qız öz deməli xarici görünüşündən şikayətlənirdi. Yəni deyirdi ki, mən gözəl deyiləm, yaşlılarım arasında qəşəng geyinmirəm. Oğlan isə daha çox dərslərin zəifləməsini problem eləyirdi. Halbuki yəni pis də oxumurdu. Və bu zamanda yəni biz nəyi görə bilərik? Burada bir şey var ki, bunlar hər iki hadisədə özlərini yaşıdları ilə müqayisə edirlər. Müqayisə də nədən gəlir? Sırf bu artıq xroniki vərdiş halını alır. Bu vərdiş halına da keçməsində təbii ki, valideynlərin deyə düşünürəm ki, daha çox rolu var burada. Valideynlər buna necə deyim, daha dayaq kimi, daha necə deyim, aktiv rol oynayırlar burada ki, övladlar başlayırlar özlərini başqaları ilə müqayisə etməyə. Yəqin ki, siz özünüz də eşitmişsiniz ki, valideynlər deyirlər ki, məsələn, sən niyə falan kəs kimi oxumursan ya nəyə görə səndə nəsə alınmır? Çünki bu... Mehriban xanım xəttədir. Mən bu valideynlərlə bağlı da bir mövzuya toxunacağım. Alo, Mehriban xanım. Alo. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mənim həkimə suallarım olacaqdı, ona görə zəng eləmişəm. Buyurun, buyurun, verin sualınızı. Sualım oydu ki, bu yeni yetməlik dövrü ilə bağlı orqanizmimizdə necə dəyişikliklər ola bilər, fəsadların ola bilər və yaxud da müsbət cəhətlərin ola bilər? Aydındır sualınız, təşəkkür edirik. Yəni burada yəqin biraz diqqətli olmaq istəyən valideyindir. Daha çox fiziki dəyişikliklərə müşahidə edə bilərik. Boy artımı, çəki artımı, dərinin yağlanması, üzdə əmələ gələn sızanaqlar, hansı ki çox böyük kompleksə çevrilir uşaqlar arasında və hormonal dəyişikliklər baş verir, qan dövranının sürətlənməsi, yəni sürətlə dövr eləməsi, tüklənmə və bunlar da təbii ki, bütün ümumi şəkildə toplasaq psixoloji problemlərə gətirib çıxardır. Uşaqlar daha həssaslaşırlar, daha agresivləşirlər, daha özlərinə qapalı olurlar, daha inatkarlaşırlar. Daha impulsiv olurlar bu hormonların oynamasının nəticəsində. Təbii ki, daha həssas olurlar. Və bu zamanda valideynin... Bu zamanda valideyn daha anlayışlı olmalıdır uşağa qarşı. Yəni, onun üzərinə getməməlidir. Nə qədər çox üzərinə getsən, bir o qədər də agresiv cavablar alacaqsan. Yəni, kəskin münasibət yaranacaq valideynlə övlad arasında və ona görə bu halın olmaması üçün gərək biraz daha anlayışlı olsunlar valideynlər. Biraz daha çox zaman ayırsınlar uşaqlarla. Daha zaman, daha diqqətli. Çünki nə qədər valideyn biqənə qalsa öz övladına qarşı, bir o qədər də uşaqda daha nə kimi komplekslər yarana bilər.
qədər. Siz az öncə dediniz ki, valideyn digər uşaqları ona nümunə gətirir dərslərini pis oxuduğu üçün və deyir ki, hə, plankəsin uşağı görərsən, nazir olacaq, sən onun qapısında süpürgəçi işləyərsən. Oxumursan deyə yani, bu səni bu gözlük kimi iradlar çox eşidirik. Bu da biraz daha məncə psixoloji baskıdır həmin uşağa. Belə deyək, bir valideyn bu yeni yetməlik dövründə hər gün nə qədər zaman ayırmalıdır uşağı ilə söhbətinə? Mənə maraqlıdır. Nə qədər çox zaman ayırsa əslində bir o qədər yaxşıdır. Hətta praktikamda da yəni bir şeyə görmüşəm, müşahidə etmişəm ki, bir ailə yaxınlaşmışdı övladı ilə bağlı. Yəni, ata ilə sırf dost münasibətləri var idi, çox yaxşı münasibətləri var idi, amma anası ilə çox kəskin münasibətdə idilər. Yəni, anasına qarşı, yəni, artıq ana ilə övlad arasında çox agresiv münasibətlər yaranmışdı. Ata belə artıq yəni bildim məlum oldu ki, bəli, ata ilə daha çox vaxt keçirir, amma ana işdə olduğuna görə, yəni daha çox az vaxt keçirir uşağı ilə, övladı ilə, yeniyetmə dövründə sırf olan övladı ilə. Ona görə də uşaqlar özlərini necə deyim, daha agressiv mı? Daha agresiv davranmaqla, bəlkə də hansısa pis davranış eləməklə valideyndən qarşı özünə diqqət istəyirlər. Yəni, özümü hansı danlasa belə... O tələb agresiya ilə göstərir özünü. O tələbini yəni, mənə diqqət yetir, tələbini agresiya olaraq da, göstərir. Görək, Qəmər xanım necədir bu mövzuda? Alo. Alo. Qəmər xanım, hər vaxtınız xeyir olsun. Salam, mənə hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı eşidək. Həkimə sana xanımıza salam deyirəm. Əleykimə salam. Həkim, mənim sualım belədir. Mənim qardaşımın oğlunda yeni yetməlik dövründə psixoloji sarsıntılar keçirdi. Sonralar uşaq dərinləşdi. Ona bir dəfə qoydular dərin depresiya diaqnozu. İndi də qorxaq şizofreniya. Mən bilmək istəyirdim, görüm, bu şizofreniyanın müalicəsi var, yoxsa yox. Aydındır sualınız, təşəkkür edirik. Əslində, şizofreniya vəziyyətinə nə çatdırıb, yəni nə kimi problemlər olub? Yeni yetməlik dövründə yaşadığı problem dərinləşərək. Sarsıntılar olub, bəli. Dərinləşərək. Onda artıq, yəni, məsləhət görərdim ki, gec olmadan psixoloqa müraciət etsin. Psixoloqa mı, psixiatra mı? Daha çox təbii ki, psixiatra, amma psixoloq onu araşdırır və artıq ondan sonra yönləndirə bilər. Yəni, doğrudan da şizofreniyadırsa? Doğrudan da şizofreniyadırsa. Çünki elə olur ki, yəni, şizofreniyanın simptomları var, amma əslində yəni, elə bir şey yoxdur. Deyil. Aha. Öncə bir psixoloqa, daha sonra ehtiyac olarsa psixiatr dəyərləndirir. Psixolog yönləndirəcək. Aha, aydındır. İnşallah Allah şəfasını versin Qəmər xanım tezliklə. Və yeni yetmələrdə bir də biz tez-tez rast gəlirik ki, onlar deyək ki, ailə arası qonaq gedir. Uşaq qonaq getmək istəmir. Daha çox tək qalmaq istəyir. Çox dialoqa girmək istəmir. Yəni, bu nə ilə bağlıdır? Bu nəyə gətirib çıxara bilər? Bilirsiniz necə? Yəni, əgər yeniyetmə daha çox tək qalmaq istəyirsə, bir çox zamanlar valideynlər şikayətlənirlər ki, övladım dərsdən gəlir və otağına çəkilir, qapını bağlayır və artıq biz onu ya naharda görürük üzünü, ya da ki, axşam yeməyində. Bu hallar tez-tez təkrar olunur. Bu zaman belə deyərdim, ya uşaq yeniyetmə yaşında olan uşaq yəni tək qalmaq istəyir, ya da ki, həyatı özünü daha yaxşı dərk etmək istəyir. Əgər çəkilməyinə baxmayaraq, yəni valideynləri ilə münasibətdə o qədər sıx münasibət olmasa belə, uzaq soyuqluq yaransa belə, yəni bununla bərabər əhval ruhiyyəsi yaxşıdırsa, dərslərində heç bir problemi yoxdursa, əgər, yenə deyim, yəni dostları ilə münasibətdə hər bir şey yaxşıdırsa, o zaman narahatçılığa bir əsas yoxdur deyə düşünürəm. Amma bununla bərabər əhval ruhiyyəsi düşürsə, dərslərində zəifləmə olursa, və ətrafında qarşı agresiv reaksiyalar, təpkilər olursa... Kontakta girdiyi zaman agresiya varsa... O zaman gərək valideyn daha diqqətli olsun uşağına qarşı, yəni söhbətləşərək buna nə səbəb olduğunu aydınlaşdırsın və yaxud da əgər bu da alınmasa, psixoloqa müraciət etsin. Aydın, təşəkkür edirəm. Məhz tamaşaçılar, siz bizə suallarınızı 404-31-15 nömrəsinə zəng edərək və ya həkim işi İnstagram səhifəsində yazaraq ünvanlaya bilərsiniz. Qonağımız Mediland Hospitalın psixologu Sona xanım Baxşəliyevadır. Sona xanım, bəzən olur ki, biz son zamanlar çox rast gəlirik boşanmalara. Yəni, bəzən az hallarda, amma uşağın yeniyetmə dövrünə təsadüf edir. Yəni, bu ana-ata arasında olan münaqişələr uşaqlarda o agresiyanı yarada bilərmi? Yəni,
təbii ki, yəni aqressiya da səbəb ola bilər. Çünki bu da çox aktualdır bugünkü gün. Bəli, aqressiya səbəb ola bilər. Yəni bu artıq qaçılmaz bir haldır deyə düşünürəm. Çünki artıq boşanma üzrə olan valideynlər, yəqin ki, sporlaşmada konfliktlər falan, hamısı bunların hamısı övladların arasında olursa, yəni yanında olursa, bunu da uşaq görür və loru dildə desə, valideyn nə tökürsə, uşaq da onu yığır. Hı-hı. Ona görə bu halları gərək övlad yeni yetmə dövründə xüsusən olan uşaqlardan kənarda həll edə bilsinlər. Daha yaxşı olar. Çünki uşağa heç bir travma, psixoloji travma yetirməsinlər. Hı-hı. Çünki psixoloji yeni yetməlik sırf dövründə alınan psixoloji travma gələcəkdə bu mütləq şəkildə gələcək həyatında iz buraxır. Hı-hı. Yəni hansısa artıq travma kimi qalır. Aha, bəli. Aydındır. Yəni burada təbii ki biz arzu etmərik ki hansı bir ailə dağılsın, boşanmalar başlayırsın. Bəs yəni ki boşanma yoxdur, sadəcə bir davamlı olaraq elə ailələr var, yəni davalı şahalı ailələrdir, səs-küylü ailələrdir. Burada necə? Yəni bunlar aqressiya yarada bilərmi? Bunlar da aqressiya yaradır. Çünki yenə deyirəm, uşaqlar həmin dövrdə daha çox yəni sırf 11-14 yaş arası uşaqlarda daha çox imitasiyaya gedir. Hı-hı. Yəni etdikləri valideynlərin etdikləri hərəkətləri təkrarlamaq. Aha, başlar təkrarlamağa. Bəli. Bir də görürsüz ki, valideynlər şikayətlənir ki, övladım evdə qışqıra-qışqıra danışır. Yəni bunu da artıq görüb ki, Hı-hı. onu təkrarlayır. Aydın, çünki bu yaxınlarda mənim bir rəfiqəm var. Hı-hı. Biz onlara qonaq getmişdik. Və gördüm onların evində çalışan xanım var. Xanım nəsə keyfi yoxdur. Dedim, "Nə olub Aygün?" Dedi ki, "Bəs böyük oğlum xanımın üstünə deyir, qışqırdı." Deyirəm, "Niyə?" Deyir, "Valla səbəbsiz oldu." Hı-hı. Amma indi siz danışırsınız, mən fikirləşdim ki, yəqin görünür o uşaq artıq yeniyetmə dövrünə girir. Təbii ki. Və buna görə də bu aqressiya məsəm evdəki ailə bütün üzvlərinə göstərə bilər özünü. Qubadan zəngimiz var. Kimdir? Kim? Alo. Bəhmən müəllim. Buyurun. Alo. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mənim sualım psixoloqadır. Buyurun. Deməli, bir xəstəmiz var. O tələbədir. Tələbə deməli, neçə o yer qalmayanlar, patologlar gəzdirmiş, müalicəsiz əhəmiyyət vermir. Dəyər bir diaqnoz qoymurlar. Psixoterapevtə baxıb. Deməli, o öz diyandığı yerdə saniyə çəkmir, yıxılır, durur. Bir də ki, əlində nə oldu, əlindən düşür. O barədə məlumat verir. Durduğu yerdə yıxılır. Bəli, saniyə çəkmir. Aha, aydındır. Burada sizə diaqnoz qoymayıblar dediniz. Dərd, beyin toxumaları zədələnməsi dedi. Bir də hormonal pozğunluqlardandır. O qalıb yəni. Neçə yaşı var uşağın? 18. Bu hansı dönəmdə başlayıb? Neçə müddətdir bu hallar baş verir? Bir ildir. Aha, aydındır. Təşəkkür edirik zənginiz üçün və sualınız üçün. Biz çalışaq cavablandıraq. Bunda yəni daha çox epileptik oxşaqdır ya da isterikdir yəqin ki. O elə də ola bilər. Yəni sırf nevroloji problemlərdir deyə düşünürəm. Psixoloji problemlər deyil. Amma yenə də əgər bir ehtiyac duyursa, təbii ki, buyurub təşvir, yəni uşaqla bir yerdə gələ bilərlər. Midilənd Hospitalın nevropatoloqu Zümrüd xanım. Zümrüd xanım uzman həkimimizdir. Çox savadlı həkimlər siyasındadır. Buyurun, gətirin uşağı Medirənt Hospitala. Mən şəxsən çox güvənirəm Zümrüd xanıma. Məncə bu mövzuda ən düzgün diaqnoz qoya biləcək həkimlər sırasındadır. Digər həkimlər inciməsin. Sadəcə çalışdığım həkim olaraq, yəni tanıyıram, deyişini bilirəm deyə deyirəm. İnşallah əlinizdəki kağızları yığın, gətirin. Nə sənədlər varsa, daha öncə müayinədən keçmisiniz. Medirənt Hospitalı bir konsilium keçirilsin, dəyərləndirsin. Həm Sonaq xanım dəyərləndirsin, həm Zümrüd xanım və bərabər bir qərar verib inşallah diaqnozu təsdiq edərlər və bunu da Zümrüd xanım işıqlandırar, digər Zümrüd xanım. Və biz davam edək, yəni tamaşaçılar 012-404-3115-də əlaqə nömrəmiz. Həmçinin Həkim İşi Instagram səhifəsinə suallarınızı yazıb göndərə bilərsiniz. Və valideynlərə istəyərdim, müraciətinizi də eşidim bu mövzuda. Bizim maraqlı videolarımız və slaytlarımız var. Slaytlarımız var, əgər slaytlara keçsək. Gəlin keçək slaytlara. Uşaqlarda, deməli, mənə müraciət edən uşaqların arasında belə bir metodika var, yəni tapşırıq kimi ailələrin şəkillərini çəkməyi xahiş olunur. Bəli. Və artıq bu şəkillərin əsasında da biz hansı problemlər, ailə daxili problemlərin olduğunu müəyyən edə bilirik. Bu şəkildə deməli uşaq təzə gəlib diaqnostika vaxtında və tapşırıq verilib ki, ailəsinin şəklini çəksin. İlk öncə çəkdiyi şəkil bu olub və sonra isə bir neçə konsultasiya
prosesə keçəndən sonra yəqin ki özünüzlə görürsüz. Artıq bütün ailə heyəti əl-ələ şəkildə, yəni eyni eyni şəkildir. Sadəcə biri birinci şəkil göstərir. Burada sanki ata öndə, ata daha öndədir, özünü çünki daha arxada hiss eləyir. Aha. Əslində biraz özünə qapalılıq da var idi. Məncə burada qısqanclıq hissi də var qardaşına qarşı. Qısqanclıq deməzdim, daha çox konflikt var idi. Konflikt var idi. Sporlaşma testi, çünki şəkli çəkən də özü də oğlan uşaqdır. Yəni ki, qardaş arasında yaranan problemlər idi. Amma bu birinci şəkildir və ikinci şəkildə də görürsünüz ki, bu artıq emosional bağlılıq. Gördüyünüz kimi əziz tamaşaçılar. Bu neçə seansdan sonra belə oldu? 5-ci, 6-cı seansı, yəni çox çəkmədi. Biz belə bir nailiyyət əldə edə bildik. Burada isə yenə bir ailədir. 4 nəfərdən ibarətdilər, 2 bacıdılar. Gördüyünüz kimi, amma burada ikinci bacısını çəkməyib. Niyə? Soruşanda, sualı verəndə deyib ki, o xəstələnib evdə qalıb. Biz özümüz gəzməyə çıxmışıq. Yəni, bu da bir qısqancılıq olduğunu deyir. Amma yəni valideynlərə mən bu şəkli nümayiş etdirəndə yəni deyirdilər ki, biz belə bir qısqanclıq falan görməmişik. Hiss etdirməyib. Çünki daxildən artıq daxili formada yəni yer almışdı, gizli formada idi. Burada da şəkli çəkməyi xahiş edəndə ailə şəkli əslində olmalı idi. Gördüyünüz kimi tək özünü çəkib oğlan uşağı. Amma bu da nəyin göstəricisi ola bilər? Bəli. Yəqin ki, daha çox egonun göstəricisi, yəni uşağın ya da ki uşaq özünü ailə üzvləri arasında sırasında görməməsidir. Bu da yəqin ki biganə valideynlər, yəni bu daha çox psixoloji problemi olan uşaq idi. Valideynləri tərəfindən biganə qalan, yəni diqqətsiz qalan, bəli, daha dərin bir forma almışdı. Bu da belə, yəni bir çox maraqlıdır. Bu seanslar, deyək ki, ilk öncə gəldilər. Yəni, burada siz necə müayinə edirsiniz? Ancaq uşaqla mı söhbət edirsiniz, yoxsa bütün ailəmi iştirak edir təbii ki, bu görüşdə, konsultasiyada? Mənə bu məqam maraqlıdır, tamaşaçılara da yəqin maraqlıdır. Bütün ailənin deyəndə daha çox ana övladına tərbiyə verir deyə daha çox anayla ünsiyyətdə oluram. Amma yəni, bu mütləqdir ki, uşaq müraciət edəndə sırf özdə yeniyetməlik dövründə olan uşaq müraciət edəndə ananın iştirakı mütləqdir burada. Hı-hı. Yəni anayla da paralel olaraq mən konsultasiya keçmiş oluram. Yəni eyni vaxtda, ancaq uşaqdan sonra ancaq ananla görüşürsünüz. Eyni vaxtda görüşürsünüz. Yox, eyni vaxtda görüşmürəm. Birinci uşaqla konsultasiyamı keçirirəm, başa çatdırıram. Ondan sonra ananı çağırıb və necə keçdiyini, yəni gedişatını başa salıram. Anaya. Yaxşı, bəs ananın üzünü ancaq axşamdan axşama görən uşaqlara nə deyə bilərsiniz? Çünki mən uzağa getmirəm, öz övladım, nənə yanında böyüyür. Və Allah bizim biz aramızda çox gözəl dostluq münasibəti var. Yəni, o mənə elə gəlir ki, məni böyük bacısı kimi görür. Hı-hı. Çünki hətta baxçaya gedəndə yadıma gəlir, dedik ki, tutun, sən baxçaya gəlməsən, mama deyilsən, sən qızsan. Mama nənə kimi olur, nənəsini göstər. Adınızla çağırır. Amma son 3 ildə artıq mama deməyə başlayıb. Daha öncə amma adımla çağırdı. Yəni məktəbə gedənə kimi, hətta ikinci sinifə kimi adımla çağırdı. Neçə yaşındadır? İndi artıq 9 yaşındadır. 9 yaşındadır, Allah sağ olsun. Yəni bu artıq yeniyetməlik dövrünün bir addımdır deyə düşünürəm. Özünü daha dərindən dərk etmək, yəni necə deyim, artıq bəzi dəyişikliklər baş vermək, yəqin ki siz özünüz də müşahidə edərsiniz, daha böyümək baş verir. Amma həmişə fərqlənib əslində. Yəni yaşıtlarından həmişə fərqlənib. Biraz daha özgüvənli uşaqdır. Çünki mən bizim həkimlərimlə müşahidə eləmişəm ki, tanışlıqda deyirlər ki, çox belə özünə əmin, özgüvənli uşaqdır. Hı-hı. Yəni mən burada sözümü nəyə gətirirəm? Burada bir tək valideynlər deyil, nənə babaları da diqqətli olmağa çağırmalıyıqmı? Əslində bilirsiniz necə çox bir balaca çünki nənə baba yanında böyüyən uşaq daha ərköyün olur. Daha ərköyün olur. Bu yeniyetmə dövrünü biraz daha çətin keçirir, bilmirəm. Məncə yanılmış ola bilərəm. Əslində yox, yanılmırsınız. Çünki burada uşağın böyüməsində, ələ xüsus tərbiyə olunmasında ana atanın rolu birinci olmalıdır, nəinki nənə babanın. Hı-hı. Bir ailə tanıyıram ki, yəni öz uşağını 1-3 yaşındadır övladı, nənə baba yanında yəni qalır. Ana ata isə ancaq axşam işdən sonra görür və uşaqda da aqressiv qışqırmalar ya Hı-hı. aqressiv cavablar, sözə qulaq asmama ümumiyyətlə baş verir. Yəni bunlar da sual verəndə ki, nəyə görə belədir? Artıq başa salıram ki, yəqin ki, daha çox nənə baba arasında qalmaqdandır. Bəli. Və diqqətsiz olmağındadır. Ata-ananın
üzlərini ancaq axşam gördüyünə görə. Ən azından həftə sonları məncə bərabər daha zaman keçirmək lazımdır. Elə ailələri də başa düşürəm, amma yəni vaxt tapdıqca gərək birgə ailə şəklində yığışıb, hansısa ortaq bir məşğuliyyətlə məşğul olmaq lazımdır. Ən azından axşamlar da məncə 15-20 dəqiqə də olsa söhbət vaxt etmək lazımdır. Hə, çünki o söhbətlər çox zaman çox şey deyir və uşaqların da sizi, yəni sizin ona qarşı diqqətinizi hiss etməyinizə kömək edir. Və tamaşaçılarımızın sualı da var əslində. Bizim neçə dəqiqəmiz var? Görək, çatdıra biləcəkmi suallar? 3 dəqiqəmiz var. O zaman bir sualı heç olmasa 2 sualı ünvanlayıq. Salam Tuxanım, qonağınızı da salamlayıram. Mənim uşaq övladlarımın arasında 3 yaş fərq var. Biri 6 yaşında, digəri 3 yaşındadır. Böyük qızım gecələr qorxduğunu deyir və səbəbsiz ağlayır. Bu nəyə bağlı ola bilər? Məncə qısqancılıq var burada. Ola bilərmi? Böyük qızı ağlayır yoxsa böyük qızı ağlayır? Gecə oyanıb ağlayır yoxsa yəni bunlar araşdırmaq bilmirik, gərək konsultasiya edək. Lazımdır. Aha. Hə. Yəni bunun səbəblərini araşdırmaq lazımdır. Səbəbsiz yerə ağlayırsa bunun yenə də deyirəm, danışıb sual verib soruşmaq gərək maraqlanasınız ki, nəyə görə ağlayır axı. Amma təşəkkür edirəm. Yəni burada məncə də bir daha psixologiya elə bir mövzudur ki, məncə uzun-uzun söhbət etmək lazımdır. Psixologiyada həmçinin. Əslində bir-birinə bağlı sahələrdir. Və yazıblar, mənim qızımın 3 yaşı var, danışmır, tək-tək sözlər deyir, nə deyirik təkrar edir, amma sual verəndə cavab vermir. Adını bilir, amma demir. Psixoloq bir ay məşğul olub deyir ki, bu uşaqda ancaq tərslik və ərkönlük var. Loqopedik qüsur deyil. Bu nə dərəcədə düzgündür? Zəhmət olmasa ətrafı məlumat verər. Neçə yaşındadır, üzr istəyirəm? Yaş, 3 yaşı var. 3 yaşında. Danışmır, tək-tək sözlər deyir. Aha. Bu yenə də ola bilər ki, ya ailədə anası arasında böyüməyən uşaqdır, ya yəqin ki, nənə-baba arasında qalır. Hı-hı. Ya da ki, ola bilər. Yəni müxtəlif səbəbləri ola bilər əslində. Bu sırf uşağın xarakteri, psixotipi ola bilərmi? Elə uşaqlar var, yəni danışmamağı ya genetik də ola bilər. Gec dil açmağı ola bilsin, genetik də olsun, amma təbii ki, psixoloji problemləri də ola bilər. Ola bilər olsun. Amma burada loqopedik deyil, deyib. Loqoped dəyərləndirib, loqopedik deyil. Məncə də müraciət edin, bir sona xanım dəyərləndirsin vəziyyəti. Çünki mən çox ailələr tanıyıram və görürəm, yəni bərabər çalışdığımız üçün ki, çox razıdırlar və bir ailə də mənim yaxın rəfiqəmdir. Bu gün eşidən Eksona xanımdır. Dedi, amma bizim ailəmizə çox kömək etdi. Hətta mən sonra bizim qohumların uşaqlarını onun yanına göndərdim. Hər kəsin, yəqin ki, bu sizin öz pozitivliyinizdən belə auranızdan da irəli gəlir. Bilmirəm, uşaqlar sizə inanmaq istəyir. Nə xoş sizə. Təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Əziz tamaşaçılarımız, qeyd edim ki, qonağımız Mediland Hospitalın psixoloqu Sona Baxşəliyeva idi. Və sizin də əgər övladınızda yeniyetməlik dövründə hər hansı bir problem görürsünüzsə və yaxud sadəcə bu mövzuda bir məncə bir psixoloji test keçməyə hər kəsin ehtiyacı var. Biz psixoloq sözünə biraz tərəddüdlə yanaşırıq, amma bütün dünyada hər kəsin şəxsi psixoloqu var. Məncə övladlarımızda da əgər hər hansı bir problem varsa, bu problemi aradan qaldırmaq üçün mütləq bir ailə psixoloqumuza ehtiyacımız var. Bugünlük bu qədər. Sizə xoş həftə sonu arzu edirəm. Həftənin birinci günü yenidən həkimlər burada iş başında olacaq.